dadına baxmaq istəyirəm çoxdan. Çürüyü çıxdı. Bugün Ağarza ilə belə bir fərqli məhsul sınayacağım. O neydi? Yəqin Ağarza üçün də darıxmışsınız. Ona görə dedim elə bir yerdə çəkək. Hamı sənin üçün darıxıb. Mən də. Kimin üçün? Mənim. Deməli, belə bir məhsuldur. Tayland'dan gəlib, ne eləməliyik? Birinci, bunu içine salırıq. Yəni, böyle bir soram. Ay bunu çıxar belə. Sonda bunu salırıq içine. Təsəllində kimi eləyik. İndi belə. Şah, indi bunu açırıq. Aç. İçirəm. Ay. Güc yoxdur, güc yoxdur indiki cavanlarda. Yaxşı. Aha. Tatlıda mı biraz qəribə dadı var? Mən bir sıroq keçir. Ver, mən də baxım. Bir sudu... Qaribədir biraz. Fuu, bəyənmədi. Məndə. Xarabdır bəkən. Qabı da starı. Bu çürüydü ya, məli, bax. Hı, ona görə pis. Mən də bunun dadına baxmaq istəyirəm çoxdan. Bəyənmədik. Çürüyü çıxdı. Bu arada 12 manata yaşıl bazardan almışdım. Güclə istəyirdim onun dadına baxmaq. Güclə? Güclə. Güclə.